çox deyil. Hakimiyyəti ayın 22-də, 5-də təşkil edəcək. Meeting qədər deyil. 50 manata gəlib bir getir. O yüzden de diqqətnamı da hazırlandım ve izləyəcək Amerika səfirliyinin qarşısına. Buyurun.
Trump təfəyində, sonra Rusya təfəyində. Tamam. İnsanımızda doğru. Sonra da el... Plakat qabağda geçsin, bayraq arxada. Plakat qabağda geçsin, bayraq arxada. Əşirdə nəsə problem var. O çəkdi. Ya dedim zeyn. Ta ki o
gördüyüm ki, o torpaqlarda, o torpaqların sensasiyon edildi. Torpaqlarda o zaman boyanan durumlarını biz, yani onların o liderci, dolgun durumlarını biz sakit etmeye kadir olacağız. Tanrı'nın biz buna Fransa buradır. Buradır. Buradır, buradır. Çek başa sal. Bu Fransa səfirliyidir dostlar. Əzhar vətənlər. Fransa səfirliyi illəri Azərbaycanda. Erstmal war hier, sprechen Sie Deutsch? Atacaklar. Doğru gözlüyor.
Əlcə yoxdur. Qondarlar. Hakimiyyət tərəfindən, diaspora tərəfindən 50 evrodan insanları cəlb edə bilər mitinglərə. Bu haqda nə deyə bilərsiniz? Bu haqda onu deyə bilərəm ki, o saxta diasporanın Azərbaycan xalqından uğradığı pullardır. Yəni, onu heç 50 ev hakimiyyəti onu özü şəxsi qazanmır. Yəni, o xalqın puludur, ona görə də onu israf tərəfindən təşkil edirlər. Bu günə lazım idi ki, diaspora 26-sı bu gün gəlsin burada. Burada görürsün. Bu qədər adamı pul verib bura yığmaq lazımdır. Tələbələri 50 evrodan gətirib burada oxenza tutub. Təşəkkür edirəm mən. Bəli, Əmin Qurbanov idi. Deməli, öz münasibətini bildirdi. Həqiqətən də diaspora 50 avrodan insanlara verib bəzi-bəzi şəhərlərdən azərbaycanlılar gətirərək və yenə də Azərbaycan Respublikasının büdcəsini talan edərək yəni də öz sifətlərini açdılar və pul yığdılar. Pul qaldırdılar. Olmasa polis oradan diyər də, göstərir şöyrədə, gözləyir misiniz? Gəl! Kamala xan, buyurun.
sözünüzü deyin və başlayaq. Aksiyamız bitdi və biz pəncərələrdən gizlənib, o pəncərələri açıb, bizə qulaq açıb gizlənib, sonra bizi çəkib müəyyən yerlərə yollayan adamlara sözümüzü dedik. Qorxu var idi, təlaş var idi, gizli qaçırdılar. Yəni burada olanlar bunun şahidi oldu ki, nə vəziyyət var idi içəridə. Yəni çoxlu sayda polislər var idi. Sizin gördüyünüz daha çox az bəlkə bir qismini gördünüz. Və biz filiyalarımızı, yəni biz bu əlimizdəki məlumatları, çıxardığımız bu məlumatları, daha doğrusu Kölcə Təşkilatının öz dəstəyi, əməyi ilə hazırladığı bu materialları Ermənistan səfirliyinin ətrafındakı bütün evlərin postalarını buraxmağı qərara verdik və ən azından bu da bir məlumatdır və ən azından insanlar buradakı Ermənistan səfirliyi haqqında və Ermənistan haqqında daha bir məlumatları olar ki, təbii. Ermənistan hansı torpaqdır, başqa ölkənin torpaqlarını zəbt edibdir və ona görə də biz bunların paylaşımını indi edib, ondan sonra bugünlük gedirik, onlara da dediyimiz kimi biz sadəcə bugünlük gedirik, amma biz əminik ki, çox gözəl bir gün gələcək, biz bu tarixi unutmayacağız. Biz torpaqlarımızı azad edənə qədər körpələrimizin qulağına ermənilər bizim düşmənimizdir söyləyəcək. Bugün burada az olan insanlar var idi ki, biz incidik onlardan. Onların, Orxan bəy, bəylər, onların çoxusu burada oturum alanda deyib biz ölkəmizdə müharibə istəmirik. Biz müharibədən qaçmışıq. Hansı ki, o sözünə bunlar oturum alıb. Bir çox insan deyib ki, güya ki, bunlar Ermənistanla savaşmaq istəmir. Güya ki, yox, savaşmaq istəmir deyə qaçıb. Onlara da buradan deyirəm ki, ar olsun sizə. Biz sizin nə üzərində oturum aldığınızı bilirik. Ona görə də bugün siz burada ola bilməzdiniz. Təşəkkür edirəm, Kəmal xan. Armeniya terrorist! Teröristdir bu, Armeniya! Armeniya ilə terrorist! Вот вы как будете убежать, блин, азербайджанцы все видите и убегите все. Из Армении тоже. Потому что Армения тоже азербайджанская земля. Wir haben dir in Kocalı getoten Kinder nicht vergessen. Wir auch nicht vergessen. Wir nicht vergessen Kocalı. Stop. Pencereden bakınlar. Deməli, hal-hazırda dostlar, stop terror! Biz gəlmişik Ermənistan səfirliyinin qarşısına, deməli, Xocalı soyqırımı ilə bağlı. Armeniya antiteroristlər! Öz etirazlarımızı bildiririk və erməni səfirliyindən çıxan erməniləri də gördük, çəkdik və bizim borcumuzdur ki, öz soydaşlarımızın qanını tökən bu Ermənistan deməli terrorist Ermənistan cavab versin beynəlxalq ictimaiyyət qarşısında. Həqiqətən də bunu edəcək. Təbii olaraq İlham Əliyevdir bunların başının üstündə dayanan Azərbaycan xalqını qabağa bəli, bəli, qabağa qoymayan keçsin və indi Ziya Cəmiyevlə biraz müsahibə alaq. Erməniləri dəstəkləyən İlham Əliyevin özüdür. Bəli. Bugün müxalif insanlar Azərbaycanda Xocalı abidəsini ziyarət eləməyə qarşısını kəsdilər polislə. Kim kəsdi bunu? İlham Əliyev. Mehriban Əliyeva. Mehriban Əliyeva. Vilayət Eyvazov. Onun şərəfsiz polisləri. Şərəfsiz İlham Əliyev. Bax, siz busuz. Siz gəlirsiniz Avropada. Kimlərinsə gözündən pərdə asmaqsın. Berlin divarlarının qarşısında. Xocalı günü bu gün idi. Bu gün eləmək lazım idi. Amma siz 22-si elədiniz bunu. O heç kimə lazım deyildi. Bax, bu gün də ölkədə eləmək lazımdır. Amma siz qarşısını kəsirsiniz. Siz busuz, siz ermənilərə dəstək verən adamsınız. Təşəkkür edirəm Ziya bəy.
Rüstəm bəyin fikirlərini alaq. Rüstəm bəy, salam mələk. Əleyküm əssalam, qardaş. Bu gəlmiş Ermənistan səfirliyinin olana gəlməyə səbəb və ürək sözləriniz. Gəlməyə səbəb onsuz da hər kəsə bəllidir. 26 fevral 92-ci ildə Xocalı soyqırımı olub. Və tarixin bu ən ağır cinayətlərindən biridir. Və deyərəm ki, bu sonuncu yüzyılda belə bir ağır cinayət baş verməmişdir. Bu hadisələri hər birimiz bilirik, nələr baş verib, nəcər uşaqlara zülüm ediblər. Əsasən də Zor Balayanın özünü yazdığı kitabda ki, bir Azəri Türk uşağını dərisini soyub, onu şeyə mismarladım, onu qana axa baxdım ki, neçə saniyə öləcək, ondan zövq aldım. Bu birbaşa ermənilərin nə qədər qatil bir millət olduğunu sübut edir. Və biz bu günlərin bura yığışmış ondan ötəri ki, Ermənistan səfirliyin qabanda Ermənistan dövlətinə, Ermənistan xalqına terörist olduqlarını, qatil olduqlarını bir daha bəyan eləyək. O cümlədən Almaniya hökumətinə, Alman xalqına və dünya ictimaiyyətinə bununla öz səsimizi çatdıraq. Təşəkkür edirəm Rüstəm bəy, minnətdaram sizə. Emin bəy, bir də fikirlərinizi alaq bəy. Fikrimiz odur ki, bəzən Azərbaycanda hakimiyyət bizi aktivistlərə qarşı neqativ hərəkətlər eləyir. Deyirlər ki, yəni bunlar ermənidə maliyyələşirlər. Yəni biz də heç ermənidə maliyyələşmirik. Yəni hakimiyyətin yuxarıda oturanların 50-60% ilə ermənidir. Yəni bugün gəlmişik ki, Xocalı soyqırımına görə yəni Ermənistan səfirliyinin qabağında etirazımızı bildiririk ki, yəni stop terror. Təşəkkür edirəm. Azərbaycan, salam mələkəm. Buyurun, fikrinizi bildirin. Mən də bu Xocalı ilə bağlı, Allahım, Xocalıda dünyasını dəyişən bütün şəhidlərə qəni rəhmət eləsin. Mən heç nə Qarabağımızın azadlığını istəyirəm. Biz burada şərəfsiz erməni səfirliyinin qabağında bunların, yəni bu Xocalı soyqırımına aid bunu keçirməkdə səbəb, məqsədimiz odur ki, yəni biz Qarabağımızı azad etmək istəyirəm. Buradan da o, burada təşkilatçılar var, bu təşkilat deyirlər, nə bilim, mənə o mitinqlər lazımdır, mənə bax, bu Xocalı mitinqi lazımdır, mənə o getdin, nə bilim, neynədün. Bu, onsuz da bu İlham Əliyev belənçinədir, bunu siz heç devirə də bilməyəcəksiniz. Başa düşdünüz, bu belənçinə gəlib bunları belənçinə burada devirmək lazımdır. Gəlin, bax, belənçinə yerlərə gəlin. Qapıların bağlayıb qorxudan giriblər içəri. Kəmalə xanım, sizin bir müsahibənizi alın, təşəkkür edirəm Azər bəy. Bizim müsahibəmiz, kəşi bugün biz burada çox ala bilərdik, təəssüf ki, bayaq biraz öncə dediyim kimi, yəni ayın 22-sində niyə idi o tədbir bilmirəm, indi ona toxunmaq istəmirəm. Amma biz burada Ermənistan səfirliyinin qarşısındayıq və Azərbaycan bayrağı ilə, şüarlarımız ilə və pəncərələrdən bizə baxırlar. Buraları bağlayıb qaçdılar, hamısı içəri gizləndilər. Hətta maşınlarına bəziləri burada çıxıb minə bilmirlər, görürsünüz. Bəli. Yəni, qapılar bağlı, yəqin ki, indi birazdan polis də gələr, amma bizim milli hisslərimiz var və mən onlara Rusiyada bunu dedim, Almancada dedim ki, biz Xocalıda baş verənləri unutmayacağıq, siz də unutmayın və əlimizdəki bu fleyaları da bütün bu ətrafda Ermənistan səfirliyinin yerləşdiyi məkanın bütün ətrafında poç qutularına buraxacaq. İnsanlar oxusun, məlumatlansın ki, ortada bir terror yuvası var. Yəni burada bunların bir Ermənistan terrorçu bir ölkənin səfirliyi var burada. Pəncərələrdən boylanırlar. Hamısı içəridə, bəziləri qaçır, bəziləri maşınlarına minə bilmirlər. Amma biz hücum etmək fikrində deyilik, amma gərəkirsə onu da edə bilərik. Əgər bizim milli hisslərimizi burada təhqir edərlərsə, heç bir polisə baxmadan, heç bir şeyə baxmadan... Bəli, artıq polis də gəldi. Artıq polis də gəldi və biz heç bir, yəni heç bir şey bizim milli qürurumuza, əgər onlar bir söz deyərlərsə, biz o hücumu da edə bilərik polisdən qorxmadan. Bəli. Təşəkkür edirəm. Bəli, artıq polislər də gəldi. Ermənistan səfirliyinin qarşısındayıq. Birazdan aksiyamız başlayacaq. Və davam edəcəyik. Təşəkkür edirəm hər kəsə.